Rusiya və Ukrayna arasında davam edən müharibədə Gürcü qoşunları Ukrayna ordusuna dəstək olduqlarını bildiriblər. Bu barədə əsgərlər video görüntü paylaşıb. Це, блядь, война, е... фашисты, е... с... А межмуры, наверное, в середине погорел он, блядь. Боекомплект валяется. Ой, блядь, пи... Ось. Боекомплект, нахуй. Пи***ц. Путяк. Уебать, и дно нахуй рвало, блядь. Все поплавилось. Пидарюга. Ствол лежить.